Ermənlərin Dadivanc adlandırdığı, əslində Xudavəng olan monastrımızda içdəfə dəçi erməni təhrifatının olmadığına şahid olduq. Belə ki, bundan əvvəlki səfərlərdə erməni rahibləri və ya özlərini belə təqdim edənlər var güvələri ilə Alban odillərə dini ayinləri icra etməyə məhəl olmağa çalışırdılar. Bu dəfə isə onların izi tozu da yox idi. Bu isə o deməkdir ki, Xudavəh monastırı öz sahiblərinə qayıdır.